Salam, əzizim vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər. 111.555 kişi ilə yolumuza davam edirik. Yeni qoşulanlara xoş gəldin deyirəm, eşq olsun, var olun bu etimada görə. Mən ümid edirəm ki, biz də çalışacağıq, sizlərin ümidlərin doğrundaq. Ola bilsin ki, bugün müəyyən texniki problemlər olsun, işıqda, görüntü və s. Bu bizdə indi texniki sazlama gelir. Bunları biz yavaş yavaş kaydaya saracağız. Dostlar, 111.555 özümüzde bugün qeyd edelim. Ayın 9'u da bugün, değil mi? 9'u aprel. Güzel rəqəmdi. 111.555. Halk yavaş yavaş toparlamağa başlayıb. Dostlar, bugünkü verişimizin adından da görürsünüz ki, casuslar casus axtarışında, cinayetkarlar vəzifədə, xainlər ali məqamlarda. Son vaxtlar bənə müraciət edənlərin sayı dayanmadan artır. O casusluqla bağlı. Oğlumu apardılar, ərim apardılar, nəvəm apardılar. Və il adamlardan da belə xəbərlər gəlir ki, məsələn, şəxsən tanıdığım ailələr var. Onların uşaqları istəsələr də belə, İranlı milyonlarla pul da qoysa, uşaq casusluq edə bilməz. Mümkün olan şey deyil. Qəti mümkün deyil. Casusluq eləmək üçün ilk növbədə dostlar, müəyyən savad, dünya görüşü, qabiliyyət lazımdır. İkincisi, müəyyən informasiyaya çatmaq imkanı olmalıdır. Yəni, bu müəyyən vəzifə səlahiyyətləri olmalıdır ki, lazım olan informasiyanı əldə edə bilsin və s. Biri çıxış Azərbaycanda namaz qılan, oruç tutan Həzrət Hüseyni, Həzrət Əlini və Əhl-i Beyti xüsusi olaraq öz söhbətlərində qabardan onlara aşırı, bəlkə də normadan artıq məhəbbət, hörmət göstərən adamlar hamısı agent elan olunub Azərbaycanda. Çox qorxuludur dostlar. Çox qorxuludur və bir məsələ o qədər həyatsızcasına xalqın gözü qarşısında baş verir ki, bu şeylərə laqeyd qalmaq mümkün deyil. Hakimiyyət açıq şəkildə söhbə gedir Daxişlər Nazirliyinə, Vilayət Eyvazovun tədbiq etdiyi metodlardan. Açıq şəkildə kimi tuturlar? Nəşə qoyulur cibinə. O gün birini deməli Bakı şəhərindən aparıblar. Adam deyib ki, qədəşin nə casus, nə zadir əhmətdir, deyib yo. Ya pulunu səni buraxaq, ya narkotik alıq boynuma get, bir kilo otur. Ya da casus kimi səni biz rəsməşdirəcəyik. Təsəvvür edirsiniz, adam deyib ki, nə istəyir mən eləyim mən. Casus deyilim, şey deyiləm. Adamı narkotik ilə saxlayıblar. Vilayət Eyvazov, səndə bu qədər narkotik hardandı belə? Soruşma olarmı? Dostlar, Vilayət Eyvazov da, İlham Əliyev də bu qədər narkotik hardandı ki, hər tutduğu müsəlmanın cibinə narkotik qoyurlar. Deməli, bu adamlar özləri, dövlət orqanları özləri narkotik ticarəti ilə məşğulurlar. Bunlar narkobarondalar, dostlar. Yoxsa bu qədər narkotik, başa düşmədim mən. Bunlar hardan aldılar ki, hər tutuqlu adamı narkotik qoyulur cibinə. Bugün mən çalışacaqam ki, canlı verişimiz olsun. Məhz casusluqdan bağlı, valideynlər tərtərdə olan kimi susmayın. Vaxtilə tərtərdə də valideynləri elə aldatdılar, elə inandırdılar ki, ana balasından imtina elədi. Bəlkə də valide xanım olmasaydı və onunla bərabər bir-iki nəfər ana olmasaydı, tərtər iş açılmayacaqdı. Bunu bilməyimiz lazımdır. Çünki valideynlər öz övladlarından imtina etdirilmişdilər. Valideynləri inandırmışdılar ki, sənin övladın satqındır, xaindir. İndi münkirlə haqq hesab çəkən
veren daha doğrusu Babək Səmidli, hətta gətirin nəcis atın bu qəbrin üstünə, bu filan kəs satqındır deyə təbliğat aparılmış. Və kənd cəmaatı, böyük bir rayon, tək rayon yox, bütün Azərbaycan 90% demək olar ki, inandırılmışdı ki, tərtərdə narkotik, üzr istəyirəm, düşmənə işləyən agentlər var. Hətta İlham İsmail özü deyəsən tərtərdəndir. Çıxıb efirlərə əzən vətənlər 2017-ci ilin may ayının 7-sindən 8-dən başlayaraq iddia edirdi ki, ermənilər gəlib tərtərli gəlini ilə yatıb, tərtərlinin gəlini ilə yatıbdır. Tərtərlinin bacısı ilə yatıb, anası ilə yatıb. Ki, bunu edirdi İlham İsmail, tərtər sakinin özü. İnandırırdılar milləti. Və cəmaat da inanırdı. Hamını vahimə qorxa salmışdılar. İnsanlar etiraz etmirdilər. Gözlərinin qabağında balasaldan gedir, övladını öldürürlər, lom soxurlar, valideynlə hərəkət edə bilmir. Hərəkət edənləri də, cüzü 5-10 nəfəri də incidirdilər, döyüblər, təhqir ediblər, Mehman Hüseynovun bacısı kimi, anası kimi və s. Çox təəssüf, çox təəssüf ki, ölkədə bu vəziyyətdir. Və bugün də əzizən vətənlər eyni hadisə baş verir, eyni ssenaridir. Bəlkə də bunlar bu ikinci tərtəri 44 günlük müharibədən sonra planlaşdırmışdılar. Bizim bu işləri belə müzakirəsini başlamağımız onların bu planların pozub deyəsən. İndi fürsət düşüb əllərinə. Özlərindən uydurublar İran casusu obrazı. Güvək Azərbaycan xalqı necə ki, əvvəl Erməniyə seksual xidmət göstərirdi. İndi də sən demə, kütləvi şəkildə Azərbaycan xalqı casusu agentdir. Hamı vətənin satıb, hamı dənə işləyir. Hamı deyəndə yüzlərlə, minlərlə adında söhbət gedir. Elə kənd, elə rayon var ki, bir gecədə 30 nəfər aparıblar, 5 nəfər aparıblar. Mənə deyənmədən məlumatlar gəlir. Mən buradan bir daha müraciət edirəm bu alçaq hərəkət edənlərə. Siz hamınız gec-tez cavab verəcəksiniz, hakimiyyət əbədi deyil. Bu xalqın da intiqamı dəhşətdə olacaq. Heç kəs bu xalqın qarşısını kesə bilməyəcək, inanın mənə. Yox, əgər doğrudan da siz casus tutmuşsunuzsa, doğrudan da kimsə İranın və yaxud da başqa bir ölkənin xeyrinə, hətta Türkiyənin belə xeyrinə casusluq edirsə, ən ağır cəzaya mütləq məhkum edilməlidir. Amma bu bir şərtlə ola bilər ki, siz əlinizdəki sübutları xalqa təqdim edib, xalqı inandırasınız ki, budur bu, konkret olaraq X, Y, İran casusudur. Bu da bunun casusluq əməli. Əslən vətənlər, həbs olunan adamlar arasında elələri var ki, yəni deyirəm, onlar istəsədlər də belə casusluq elə bilməzlər. İran milyonlardan pulla qoysa elə bilməz. Bu adamı casusluq elə bilməz. Çünki adamın casusluq olmaq üçün heç bir imkanı yoxdur. Nə dedim, qabiliyyət, savad, dünya görüşü, heç bir şey. Sadəcə olaraq cahildir, nadandır. Oturub elə boş-boş İranın Azərbaycana ixraz elədiyi nağılları danışır, deyir, ağlayır, pılıqdan darabı yeyir, bozbaşdan aşdan yeyir. Davranışları sanki İran pərəst olduğuna dəlalət eləyir, amma casusluq başqa şeydir. Əslən vətənlər, Azərbaycanda Türkiyənin, Rusiyanın olduğu kimi İranın da nüfuz agentləri olmamış deyil və var. Çox yüzlərə, minlərlə var. Nüfuz agenti başqa şeydir. Agent bizim casus dediyimiz mənada. Tamam, başqa şeydir bu. Nüfuz agenti nədir? Mən deyək ki, hər hansı bir adamın şəxsiyyətini nüfuzunu qaldırmaq istəyirəm. Nüfuzunu qaldırmaq üçün başlayıram, onu təbliğ edirəm. Onun yaxşılarını danışıram. Eləcə də hər hansı bir dövlətlə bağlı, kimsə bir dövlətin nüfuzunu öz ölkəsində qaldırmaq istəyirsə, başlayır o dövlətlə bağlı xoş söhbətlər eləməyə, nağıllar uydurmağa və s.
bu vətənə xəyanət, dövlətə xəyanət sayılabilməz qətiyyən. Adam bilirsə belə ki, Rusiyanın Azərbaycanda ya Türkiyənin Azərbaycanın nüfuzu güclü olmalıdır. Bunlar elə nüfuz agentləri. Bir də var ki, indi Azərbaycan hakimiyyətinin iddialadığı kimi casuslar, yəni dövlətə xəyanət cinayətini törədənlər. Sən demə yenə də Azərbaycanda Tərtər hadisələrində olduğu kimi yüzlərlə, minlərlə casus var. Və nədənsə bu casuslar hamısı birdən-birə bir gündə Azərbaycan hakimiyyətinə məlum olub. Diyanmadan tutarlar. Tuta tutdu. Evlərə girdilər. Hətta o günləri bir Tərtərdən mənə deməli xəbər göndəriblər. Görün nə edirlər. Deyir, gəldilər bizim evə, uşağı və aparmışdılar bir iki gün qabaqcadan. Deyir, bir gün axşam sağı töküldülər, gəldilər. Prokurorluqdan, nə bilim, dedi biz MTN-i, nəyi, polis töküldülər ora. Bizi de evdən çıxartdılar. Çıxdıq deyir, biz həyətə, ailəri isə. Girdilər bizim evə. Deyir, biz axtarış aparmayıq evdə. Ev sahiblərini, dostlar, evlərindən çıxardılar həyətə. Deyir, bizi həyətdə durmağı qoymadılar. Dedilər ki, həyətdən də çıxın küçüyə. Dedim, necə, öyle şey olur, mənim evim axtarırsınız. Vəkilə nəşə qoyacaq sonra, silah qoyacaq sonra. Dedi, diyor, biz burada çəkiliş eləyəcəyik. Sizin burada olmağınız olmaz. Lazım deyil, sana şey. Biz dedi, qovdular. Evimizdə neynədilər, Allah bilir, özləri bilirlər. Açıq şəkildə bu hakimiyyət, bu rejim Azərbaycan xalqını alçaldır, incidir. Açıq şəkildə həyasızlıq eləyirlər. Birdən-birə aydın olur ki, bütün namaz qılanlar narkotik alverçilərdir. Dostlar, indi mən sizə bir sual verəcəm. İstəyirəm bu suala Vilayət Eyvazovunda vaxt olanda bu yox başı ilə, ağlı ilə bir düşünsün, cavab versin. Mən müsəlmanam. Misal üçün de Şiəyəm. Görürüm ki, Şiələrə qarşı Azərbaycanda səlib yürüşü elan olunubdur. Şiələri tuturlar və hamısının cibində narkotik qoyurlar. Sizcə, mən hətta narkotik ticarəti də məşğul olsam da, evimdə, üstümdə, cibimdə, maşında narkotik saxlayaram mı? Bu hadisələr kesib bitməmiş, qurtarmamış. Ya polisə kimsə dəvət edirlər. Adam dur gedir özü polisə. Adam özü gedir polisə, cibindən nəşə çıxır. Bir şey ağza batır mı? Adamı çağırırlar ki polisə. Adam özü durur gedir polisə, cibindən nəşə çıxır, kirlər, narkotik çıxır. Bu nə deməkdir? Bu deməkdir ki, Azərbaycan Daxişlər Nazirliyi, Vilayət Eyvazov, təbii ki, bütün bunlar hamısı ilə Əliyevin xeyir duası ilə baş verir. Yoxsa həmin gün qulağın kəsər küçük kimi, ata bayra. Prezident əgər yerində olsa, prezidentin əgər əvvəldən razı olmasa, bir Daxişlər Naziri bu qədər həyasızcasına insanlara böhtan atıb, hamının cibinə elə iki tənə yoldan iki tənə narkotik qoyub tutursa, həmin Daxişlər Nazirini küçük kimi qulağı kəsərlər. Əgər prezidentin bundan xəbəri olmasa əvvəlcədən. Amma bilirsiniz ki, İlham Əliyevin məşhur bir sözü var. Neçə ki, mən hakimiyyətdəyəm, polisin cəzalanmasına imkan vermərəm və verməyəcəyəm. Sürəkli alqışlar qalxırlar ayağa, Vilayət Eyvazov da birinizə gələrlər. Yadda düşdü o çıxış. Dedi ki, Avropa deyir, tələb edir, dünya tələb edir ki, cinayət törədən qanunu pozan polisləri mən cəzalandırırım, amma mən buna imkan vermərəm. Necə ki, mən hakimiyyətdəyəm, belə bir şey olmayacaq. Ya adam açıq şəkildə polisə qolqanad verdi. Açıq şəkildə. Şərait yaradıbdır ki, nə istədiyin, dağıdın sökün, tək mənim hakimiyyətim davam eləsin. Mənim arvadım, qızlarım dağıda sökək, siz də bizə qulluq eləyin, bizi qoruyun, millətin də etirazlarını yatırdın. Əziz vətənlər, vəziyyətimiz çox ağırdır. Mən sadəcə olaraq istəyirəm ki, ölkədə nə baş verdiyini hər biriniz dərk eləyəsiniz. Çox qorxulu vəziyyətdir. Olduqca qorxuludur. Deyirəm, 2017-ci ildə Tərtər hadisələrində də eynən özlərini belə aparırdılar. Ağla sığmaz
hayali ittihamlar verirdiler. Birinin ne bileyim tank çaldı, birinin evinden tank çıktı, cibinden tank çıktı. Ne bileyim biri 25 tane askeri bir cümle fardı verdi Ermeni'ye. Ermeni bir tane de koyladı nerede? Azerbaycan asker ve zabitler növbeye koyuptu. Bir 7 bir dakika, bir 10-20 dakika 6 tane zabitle zinsel alakada olur. Azerbaycan askeriydi. Bütün bunların hamısını Xanlar Vəliyev düz qoş eləmişdi. Bugün de vəzifədədir. Sizcə kimin casus olmaq imkanı daha çoxdur? Xanlar Vəliyevin yoxsa savadsız cahil bir namaz qılanın, şiyənin? Sizcə hər hansı bir namaz qılan, amma sıravi, cahil adamın malik olduğu informasiya İran üçün əhəmiyyətlidir, yoxsa Hikmət Həsənovun malik olduğu, ya Xanlar Vəliyevin, ya Mayıs Barxudarovun, ya Zakir Həsənovun, ya Nəcmədin Sadıqovun, ya Fuad Ələsgərovun malik olduğu informasiya İran üçün, ya Rusiya üçün əhəmiyyətli olar? Sizcə hansı? Mən indi bugünkü verişimizin linkini dostlar atacağım birbaşa söhbət pəncərəsində xahiş edirəm. Övladı həbs olunan, saxsızlıqda iddiam edilən vətəndaşlar, qoşulun canlı olaraq efirə, mövqeyinizi bildirin. Sizin uşaq doğrudan mı casusdur? Sizin uşağın neçə yaşı var, savadı nədir, harada işləyib, hər hansı informasiya sahib olmaq imkanı var, yoxsa yox. Yeri gəlmişkən mən istəyirəm buradan bir şeyi sizə izə edəyəm. Xalq olaraq hazır olaq. Dostlar, demən Azərbaycanda belə bir təcrübə var. Bunu mən bir hüquqşünas kimi dəqiq bildiyimə görə deyirəm. Bunun əksini belə subut eləmək iddiasında olan MTM və ya Daxışlar Nazirliyinin işçisi olsa, məmnuniyyətlə bu dəvət edərəm. Məfələ çıxıb, əksini subut eləyərlər. Deməli, nə baş verir? Azərbaycan hüquq-mühafizə orqanlarında, xüsusilə də Dövlət Təhlükəsizlik Xidmətində, Daxışlar Nazirliyində, bir də prokurorluqda, bu üç orqanda daha çox rüşvətlən insanlar və qohumbazlıqla vəzifəyə gətirilirlər deyə onların kifayət qədər peşə hazırlığı yoxdur. Elmi və nəzəri bilikləri yoxdur. Təcrübələr də təbii ki, yoxdur. O da sadəcə olaraq hakimiyyətə sədaqətlərinə görə artıq hakimiyyətə sədaqətləri sübut edilən sınaqdan çıxan tayfaların üzvü olduğuna görə və rüşvətə görə vəzifəyə qoyulurlar. Onu da bu adamlar bilmirlər ki, casusu tapmağın yolu nədir? Casusu necə izləyərlər, necə ifşə edərlər? İstintaqı necə apararlar? Deyək ki, hadisə yerinin müayinə protokolu necə yazarlar? Dindirməni necə başlayarlar, necə qutararlar? Üzləşməni necə apararlar? Sübutun götürülmə qaydası necədir? İzlər, deyək ki, bərk səhvdən iz götürülməsi, məsələn, barmaq izin götürülməsi qaydası. Bu bilmirlər bunlar. Bunların savadı yoxdur. Bu ana uşağıdır, dədəsi rüşvətlə böyüdübdür. Pulun verir, deyək ki, gefuzə, oxuma. Beyni qaratma. İndi qoyublar vəzifəyə, adam bilmir ki, nəyə izləsin. Dünənləri yayılmışdı, mən dünən, ya da çoxdan yarı bilmirəm, mən dünənləri mənə göndərmişlər, baxdım. Bir nəfə iş adamı gömrük komitəsində dayanıb əlində çəkiliş eləyir deyə adamlar ifşə eləyir. Deyim, mən neçə gün, bir ayda artıq malım gəlibdir, kran da nədir belə. Deyim, bunu buraxmırlar. Cavan uşaqlar oturdular orada, iş adamı iddia edir ki, bu adamlar, bu malı necə hesablamaq, vergi necə hesablamaq qaydasını bilmirlər. Oturla elə baxla bir-birinə, deyir, buraxmır bəstələm. 90 min manat deyə məndən pul istəyirlər. Adamı görünədə bezdiriblərsə, adam deyir ki, onda bu malı qaytarın dala. Deyir, onda imkan vermirlər. Sadəcə olaraq, o vəzifədə orada oturan adamlar, cavan uşaqlar, vəzifələrinin öhdəsindən gələ bilmirlər. Adam bilmir ki, bu necə hesablasın. Savadı yoxdur adamın. Adamın savadı yoxdur. Ona görə bunlar nə edirlər?
Deməli, axı həm də əmək haqqı aldıqlarına görə, vəzifə tutduqlarına görə prezidentə hesabat verməlidirlər ki, biz casus tapdıq bu qədər, nə bilim, ifşa elədik, cinayətkarlıqla mübarizə aparırıq. Bunlar nə edirlər? Özlərinin bir adamını tapırlar, onu göndərirlər hər hansı bir məsciddə şiələrin içərisinə. Bu adam orada başlayır, uşaqların çoxu cahildir. Siz baxın görün də, Quran qalıb kənarda, Azərbaycan məsciddən çoxunda nağıl danışırlar. Çoxunda nağıl danışırlar. Dinə heç bir aidiyyatı yoxdur bu şeylərin. Ona görə də həm də bəhanə verirlər düşmənə, İlham Əliyevin rejiminə. Burada bacadığı kimi əla istifadə edirlər bununla. Gedir oturur məsələn 5-6 adamın yanında başlayır ki, bu alçaq öldürülməlidir. Belə getməz ya, bu qədər qanun, başlayır qanun sota danışmağa. Hamının problemi var da. Məsciddə namaz qılan adamların, bazarda bazarlıq edən adamların, hamamda çimənlərin, nə bilim, məktəbdə dərs deyənlərin, oxuyanların, universitetdə dərs deyənlərin, oxuyanların, yolda gedən piyadaların və maşın sürənlərin, hamının problemi var. Kimə desən, dərhal səndən həm şəri olacaqdır, həm dərd olacaq. İstənilən bir adam öz dərdini danışsan və onun dərdinə sən şəri olmaq istəsən, adam çözələnəcək, başlayacaq sənə öz dərdini danışmağa. Burada da bunu bilirlər. Adamın göndərir, oturur, başlayır 5-6 nəfər cavan uşağının içərisində danışmağa. Yox, bunları öldürmək lazımdır. Bunu bilməz, bir də ha, öldürmək lazımdır. Səsin yazır. Cavan uşaq qanmır, o başa düşmür ki, bu adam kimdir, nəyə görə bu sözləri danışır. Adam bunları öldürmək lazımdır. Oraya mütlə öldürülməlidir bu alçaqlıq. Doğrudan da adam əsəbləşir bu sözləri deyil. Ama o diyen adamın niyeti kimse öldürmek değil. Sadece olarak bu sözü diyen adama psikolojik manevi destek verir. Çünkü özü de o derdin içerisindedir. Bu metoduna, bu agent, Azerbaycan DTK'sının güya kurduğu ameliyatı, öz vatandaşına karşı vuruyor bunu. Başta iki kadar etrafına, bir, bir, iki, iki, üç, üç, biraz pul, ne bileyim, gel bir tane çayxanına, gide bir tane gün namaz bana öcət, gide bir tane Kur'an oku, böyle bile, bir 5-10 nöfəri burada yığır, səsin yazı, görüntülərini çəkirlər. Sizin yəqin yadınızda ya da bir dəfə demişəm mən, Ali o vaxtı 93-cü ildə, Həsən Tokuq adlı güya bir beynəlxalq terrorçu gəlib Azərbaycana, Həsən Tokuq, yadınızda gəlir. Güya Azərbaycanda 5-10 nəfər yığıb ətrafına terror aktı keçirəliymiş Milli Məclisin qabağında. Yadınıza gəlirmi? Həsən vətənlər, o adamla tutulanların arasında Aydın müəllim deyilən və bizim hamımızın belə hörmət etdiyimiz, tanıdığımız bir ziyalı var idi. Yəni, Fəzil Sibəyin nəmli qohumu idi deyəsən, bir soğuk idi, nə idi? Aydın müəllim. Aydın müəllim də o təliyə düşmüşdü. Həsən Toku Əzəm Vətənlər Heydər Əliyevin Azərbaycan xalqına sıradığı kimi ki, beynəlxalq terrorçudur. Beynəlxalq terrorçudur da. Beynəlxalq terrorçu bilirsiniz nə deməkdir? Yəni ki, beynəlxalq terrorçu bir neçə ölkədə terror aktı həyata keçirən adamı deyilir beynəlxalq terrorçu. Bir neçə ölkədə, baxın, ən azı iki və daha çox ölkədə, belə deyək, terror aktları həyata keçirən, istər təşkilatçı kimi, istər icraçı kimi fərq eləməz. Bunlar adətən iki və daha çox ölkədə terror, bunlar təşkilatçı olurlar. Çünki bir deyək ki, bir ölkədə bir terror elədirsə, icraçı kimi onu tuturlar, öldürürlər, qutab gedir. Əsas söhbət təşkilatçıdan gedir. Məsələn, Bin Laden oturmuşdu Əfqanistanda, da gizlənmişdi bir deyişdə, dünyanın müxtəlif ölkələrində terror təşkil edirdi. İndi də PKK oturubdular hardasa, orada burada terror təşkil edirlər. Asala, erməni deyək ki, terrorçuları və s. Bu Həsən Toku deyilən adamı Azərbaycan xalqına Heydər Əliyev, o vaxt rejim, beynəlxalq terrorçu kimi təqdim elədi. Bu beynəlxalq terrorçu gəlir Azərbaycana, nədənsə, hardansa bu Aydın müəllim və başqa Azərbaycanlılar, yəni rejimdən Heydər Əliyevdən narazı qalanlar, Əbülfəzil İsfəyənin devrilməsindən narazı olanlar bu Həsən Toku ilə yığışdılar bir yerə. Hardan tapırlar bir-birini bəlli deyil. Amma bu Həsən Toku beynəlxalq terrorçudur ki. Bilirsiniz, nə deyim, valla bu
O kadar ahlaksız namus adamlardı ki bunlar. Bunlar bu Azerbaycan halkının sadəlövlüyündən, savadsızlığından istifadə edib. Bir qədər də sadəlövdür də əslində, sadəlöv demək olur buna. Tez inanan, hissiyatlarla qərar qəbul edən, emosional davranan bir millət olaraq biz gözəl tanıyıq Heydarizm. Və bilənsə adamları hazırlayırlar, göndərirlər onun bunun üstünə. İlçi bəy belə idi, bunu yıxdı, bunu yıxanı öldürmək lazımdır, hə, Aydın müəllim də yəqin ki deyib, hə, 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 Həsən Toku güya gedir 5-6 nəfərlə terror aktı eləməyə, Həsən Tokunu dərhal götürürlər, Həsən Tokuya lom soxmadan, tox vermədən, şillə də demədən Həsən Toku tez deyir ki, mən tək deyiləm, orada biri var, orada hamı tuturur. Həsən Toku, əzizim vətənlər, qısa müddətdən sonra verilir Türkiyəyə, buraxılır, gedir azadlığa. Aydın müəllim 10 il içəridə oturur, ağır xəstəlik tapır. Nə demək istədiyimi bildiniz yəqin. Və yaxud da, deyəsən, Ruslan Bəşirli idi də, cavan oğlan. Güvə gedibdi. Gürcistan'dan hem Ermenilerle, Gürcülerle nesil danışın inir. Hamısı yalan uydurma şeyler de zahmetenler. O, Ruslan Bəşirliyle söhbət aparan adamlar Azerbaycan DTK'sının özünün əməkdaşlarıdır. Sadece olarak siyasi rəqiblərinə karşı bile əxlaqsız metodlar tətbiq edirlər. Bunlar da təcrübəsiz adamlar, savadsız adamlar. Düşürlər onların toruna. Siz ağlınıza vurun görün. Azərbaycanda tərtər boyda terror törədən cinayətkarları 5 il müddətində tuta bilməyən, tapa bilməyən, onlardan xəbər olmayan bir rejim, bir hakimiyyət, bir dövlət orqanı xarici ölkədə hər hansı bir müxalifəsinin kimdənsə danışacağını xaricdən bir necə çəkə bilər videoya. Ağlınıza vurun görürsünüz, bir şey inandırıcıdır yoxsa yox. Bu DTK bizim bu DTK'mız bu kadar qabiliyyətlidirsə, bu kadar işgüzardırsa, bu kadar texniki imkanları varsa ki, gedir Gürcistan'da hansı oteldə bir müxalifəsinin erməni ilə ya gürcü ilə söhbətini çəkir. Onda adamdan soruşarlar, acaba bə siz bu kadar cinayət törədilib Azərbaycan ordusuna karşı, onu yaxşı bilməmişsiniz, onu yaxşı tapmamışsınız. Və tutmamışsınız bugünə qədər o adamları. Demək istədim deyə bilirəmmi? Yəni bunlar işləyirik. Prezident, sən bizsiz heç nəsən görüntüsünü yaratmaq üçün özləri belə oyun qururlar. Dostlar, 1998-ci ildə belə bir oyunu Namiq Abbasov, indi 82 yaşlı namussuz alçaq adam mənlə qurmaq istəyirdi. Mən bunları içindən bilirəm. Bu rejimin anatomiyasını bilirəm. Mən bunlara belə baxıram. Bağırsaqlarını görəm. Bunların uzun bağırsağın, düz bağırsağın. Hamısını görəm mən için salatını. Rejimi mən elə tanıyıram bu hakimiyyəti. Namiq Abbasov mənə şəxsən təklif edirdi ki, güya biz iştirak edək, nə bilim, 3 dənə çiçin tapa, nə bilim, 3 dənə ADP-dən gəlsin, 2 nəfər kardan gəlsin. Güya Heydər Əliyev, nə bilim, belə gedəndə nə bilim, bizim maşın saxlayırlar, maşımızın bagajından silah çıxır, neyini? Namiq Abbasov mənə deyib, ay millət, ay kişilər, mənə təklif göndərib, dedi kansədri. Təmazım Novruzovun əli ilə, ay kişilər. Bizə Cəmal Əhmədovuna, Allah can sağlı versin, indi eşmişəm xəstədir, buradan da öpürəm, bağırma basıram. Cəmal, xəstələnmək olmaz, təzini xarş edirəm, özü o vaxt çıx, Efri sənə söhbətim var. Dostlar, Cəmal Əhmədovla mənə təması Novruzovun vasitəsi ilə Namiq Abbasov təklif göndərdi bizə. Ki, gəlin, nə bilim, maşına oturun, silah qoyun, belə gidin, oradan girin, buradan çıxın, biz sizə tutaq, deyək ki, terörü tutmuşuq. Mən də hamısını çəkdim videoya, 98-ci ildə. İndi çoxdan bilmir ki, mən niyə tutulmuşam. Bilənlər də var. Bəzi binamız gədə-gödə də
Orada burada mən işləyirəm yazırlar ki, gömən o vaxtı vətənə xəyanət üstündə tutulmuşam, eləmişəm, lağda ilə yazırlar. Deyəm, mən çətim detaxan bütün oyunlarını videoya qoydum ortaya bir şey etməyə. Bu adam mənim xalqımı zorla terrorist eləmək istəyir. Güya ki, kimsə Heydərəvi öldürmək istəyir və Nami Qabası bunun qarşısını alıbdır. Deməli, nədir, nədir? Heydər Əliyevdən bir malades alsın. Malades sabak. O məşhur söz var, ki, ait, sağ ol, ait. Belə bir sağ ol almaq üçün Nami Qabası o. Təklif edirdi ki, bizə. Bir 5-10 dənə Azərbaycan yığaq ora, terrorist oyun oynayaq. Həmin metod bu günə davam edir. Mənim heç bir şübhəm yoxdur ki, bu casus adına tuturlar ha indi 10-10-20-20. Bunların arasında öz adamlarını yerləşdiriblər. Adamla öz adamları, başqa adamları ağızlarından söz almaq üçün bunların yanında başlayırlar ki, əfsan kəsi öldürmək lazımdır, belə eləmək lazımdır. Nə bilim, nəsə dövləti devirmək lazımdır, nə eləmək lazımdır. Bu uşaq qanmı danışır. Bu tutulan adamlar var ha dostlar. Onlar bir dənə baxmıyor savadına, yenə deyirəm, dünya görüşünə, qabiliyyətinə. Onlardan casus xar. Tərtərdə necə ki Erməniyə casusluq eləyirdilər minlərlə Azərbaycan əsgər zabiti ilə həmin qaydada da indi casusluq eləyir ana. İran əsl casusları oturub hakimiyyətdə. Əzəmətlə İranın kəşfiyyat orqanları çox uzun belə bir tarix olan təcrübəyə malikdirlər. Bilənlər gözə bilirlər ki, onlar hətta Türk sultanlarının yatağı nə qədər, yataq otağı nə qədər adam yerləşdirdilər vaxtı ilə. Dünyada bir neçə kəşfiyyat orqanı, güclü kəşfiyyat orqanlarından biri də İranınkidir, onu biləsiniz. İndi kimsə İranı belə kisimləşmək, kitmək, boş şeydir, nədir, nədir, o günə bir dostumuz deyir ki, bir dənə Cəlilabad polisi kifayətdir ki, İran ordusu məğlub edəsin. Çox təəssüf ki, belə düşünənlər də var. Amma dostlar, İran o qədər belə sadə, nə bilim, sadə belə deyək, dövlət deyil ki, gətirə savadsız, nə bilim, ağlı özünü idarə edə bilməyən və İranın dediklərinə inanan o cahil nağıllar ki var, onlara inanan uşaqlardan özünü casus düzəsə, onlara pul qoysun. Qətiyyən. İran çox ağıllı dövlətdir. O casusunu birbaşa yerləşdirib prezident aparatına, ordu rəhbərliyinə, prokurorluğun rəhbərliyinə. Bu günləri Azərbaycanda baş verən bu qanunsuzluq var, öz başınalı, rüşvət, korrupsiya ölkəni dağıtmaq. Bütün bunlar hamısı İran eləyir, Rusiya eləyir. Azərbaycan düşmənləri eləyir. Çünki bu adamlar rüşvət almaqla, korrupsiya qoşanmaqla, adamlar şərdib həbs eləməklə Azərbaycan dövlətçiliyini zəiflədirlər. Bu kimə lazımdır? Xahiş edirəm, hamı cavab versin. Azərbaycan dövlətçiliyinin zəiflədilməsi, Azərbaycan dövlətinin zəiflədilməsi, Azərbaycanın müstəqil Azərbaycana xalqın inamının sarsıdılması, kimə sizcə xeyirdir? Kimə lazımdır bu? Kimə əl verir? Xahiş edirəm, hamı öz fikrini yazsın. Bu, Azərbaycanda bu gün total bilirsiniz ki, rüşvətli korrupsiya var. Ölkənin sərvətlər dağıdırlar. İqtisadi zəhətdən mənim ölkəmi məhv eləyiblər. Mənim millətim dilənçi gününə salınıb. Bu, kimə xeyirdir? Hamı yazı düşmənə. Rusiyaya. İrana, Rusiyaya. Əhliman Vəliyev, bəli. Yəni, İrana var Rusiya. Bizim bir nömrə düşmənlərimiz dövlət olaraq. Rusiya və İrandır. Ermənistandır. Bu üç dövlət Azərbaycanın müstəqil dövlət olmasını istəmir, dostlar. İndi mən sizə soruşuram. Bu dövləti iqtisadi cəhətdən sarsıtmaq kimə xeyirdir? Bu üç dövlətə. Və bunu eləyən kimdir? O həbs olunan namaz qılan, şəxsi vəxtə gedən, o cahil uşaq, o ağlı özünü idarə edə bilməyən uşaq, o da casus. Mən 98-ci dərsəm vətənlər o dediyim qaydada
Yatakhanı ki, mən ifşa elədim, mənə həbs elədilər o vaxt. Mənim məhkəməm tam çəkilib qoymuşum evrə. Bizim kanalda girib, mənim məhkəməmi əvvəldən axır izləyə bilərsiniz. Deməli, onda mən saxlanılanda Tetikhan təcridxanasında mənim yanıma bir cavan oğlan deməli gətirmişdilər Cəlləbaddan. Bunun da o sallamayıram, bağırma basırım, kişi adamdır. Adını demirəm, çünki ailəsində uşağı gibi nesillə keçib narahat olanlar. Bunu mən soruşdum ki, səni niyə tutublar? O birisi mənə danışdı dostlar. Deməli bu savadsız bir uşaqdır. Yəni dünya görüşü o qədər məhduddur ki, bu adam iş baş verənlərin mahiyyətini anlamayıbdı. Deyə mən getmişdim İrana, Alverə, yəni nəsə alıb gətirirlər də orada o vaxtda bir vəziyyət idi. Deyə orada məni İranın hakimiyyət dairələrinə tutdular, mənə apardılar bir yerə, mənə dedilər ki, filan sənə də bilə qoydu ki, sən bir an nə bilim, agent deyiləsən, neyiləsən. İnanın, bəlkə də Azərbaycan DTK-sı əməkdaşları olub ha orada. Bəlkə də Azərbaycanda olub, o. Uşaq, necə ki, tərtərdə Hikmət Həsənovun uşaqbaz alayı, Azərbaycanlı, gəlir Azərbaycanlı əskəri gecəyə vurub peysə boynuna, uşaq gedir aparır, zorluyurlar. Zorluyanda da başlayırlar Rusça danışmağa, ermənicə danışmağa. Bu uşaq da elə bilir ki, onu zorlayan ermənidir. Baxın, ha, diqqətə fikir verin. Eyni metod orada tətbiq olunur. Azərbaycanlı tutur Azərbaycanlını. Tutulan Azərbaycanlı bilmir ki, onu tutan İran şeydir, rəsmi orqanlarına əməkdaşdır, yoxsa başqa Azərbaycan vətəndaşıdır. Deyir, mən apardılar bir otağa, nə bilim, mənə dedilər ki, belə elə elə. Mən deyir, qorxdum, məcbur qaldım da oradan qutulmaq üçün. Nə dedilər, qol çəkdim. Deyir, oradan qaydandan sonra gəldim, özə 11 uşaq ailə deməli, ailədə 11 uşaqdılar, qardaşdan ikisi xəstə, atası xəstə. Bütün ailənin yükü düşüb onun üstünə. Deyir, mən oradan qaydandan sonra gəldim, dayıma dedim ki, dayı, belə bir hadisə baş verdi orada. Mən qol çəkdim bəzi şeylərə. Dayısı görünür, ağıllı adam olub. Deyir, dedi ki, tez getdi MTN-ə, nə baş verib, olduğu kimi de. Yaz ver ora. Bu adam gedir Cəlləbadın təhlükəsli orqanına, DTK-nın Cəlləbadın şöbəsinə. Sizə danışdığım olduğu kimi danışır. Bunu dinləyirlər, bir baxın. Sonra bunu istəyirlər ikili oyuna salsınlar. Yəni bundan istifadə eləsinlər. Təzdə bunu qaytarsınlar. Bilsin, öyrənsinlər ki, İran nə ilə maraqlanır? Kəşfədə belə bir metod var. Nə qədər çalışırlar, axıda başa düşürlər ki, bu uşaq o qədər savası və cahildir ki, bu özünü yandıra, bu batıra bütün işləri, bu iş üçün yararlı deyil bu adam. Baxın, rəfki verin. Aydın olmamış özə sualınızı yazın, cavab verəcəyəm. Mən çalışıram bunu çox sadə dildə izah edəyəm ki, bugün Azərbaycanda baş verir hadisə mahiyyətini biləsiniz. Adamı istəyirlər, ikili oyuna salırlar. Üstündə işləyirlər. Günlərin, aylarını. Nəhayətdə başa düşürlər ki, bu uşaq savadsızdır. Bu uşaq qabiliyyətsizdir. Bu uşaq gedib o işi apara bilməz. Bunu yandırarlar, qurub öldürərlər bunu. Ya Azərbaycan DTK-sı özü iş olar. Və birisi nə edirlər? Uşaq həbs edirlər. 2-3 ay işdən sonra görürlər ki, yox, bu adam əmələ gəlmir. Uşağı həbs edirlər. Mən onda soruşdum ondan ki, İran sənə nə tapışıq vermişdi? Dostlar, sizcə İran nə tapışıq verər? Cəlləbaddan olan 19-20 yaşlı bir oğlana. İran dövləti, İran kəşfiyyat orqanları nə tapışıq verər sizcə? Çox xahiş edirəm, hər öz versiyasını yazsın, lütfən. Mənim üçün maraqlıdır ki, siz də düşünürsünüz.
Bak xalq necə fikirləşir? Görürsən İran nə ilə maraqlanır? İran Cəlilabaddan ələ keçirdiyi bir cavan oğlan vasitəsilə nə öyrənmək istəyir sizcə? Xahiş edirəm, hamı yazsın bura öz fikrini. Mürsəl Məmmədə gəldi heç də. Heç də öyrənmək istəyir. Firuz yazır, hər obyekt. Dövlət sirlərinizə, narkotik. Dostlar, dedim ağa mən sizə, indi o dost, həmin o adamdan mən dostam bu gündə, əlaqə saxlayırıq. Çox təybəl adamdır, çox bərfətli adamdır, namaz qılan, çox sakit, belə qeyri-adi dərəcədə əxlaqlı adamdır. İndi də belə də Xırdal Veriz adına məşhur ailəsini dolandırır, çox təybəl adamdır. Amma o vaxtı çox savadsız da, bu zahil də, bu savadı yoxdur, oxumuyor, bilmir çox şey. Bilirsiniz bundan güya İran dövlətinə maraqlanırmış. Deyibdi ki, mənə dedilər ki, sən Bakıdan, Bakıda yox, Saylandan İrana qədər Azərbaycan kətlərinin adını bizə yaz gətir. İran dövləti Cəlilabadını casus tutub və nəyi öyrənir onun vasitəsilə Saylandan İrana qədər yol qırağı kətlərin adlarını. O uşağa, dostlar, bilmədim, 6 il, 7 il azaddan məhrum etmə cəzası verdilər o vaxt. Burada Sevda xanım yazdı ki, xəritədə yoxdur ki, Sputnik yoxmu? Rüstəm müəllim sana xoş gördü. Dərd budur deyil də. Dərd budur ki, adama güya İran, mən o zaman bildim ki, Azərbaycanın DTX-ı real düşmən casusu axtarmaq əvəzinə özü casus istisal eləyir. Saxta casus düzəldir. Necə ki, məni istəyirlər ki, məni yem, mən qursuracam. Aslan İsmailov bir dəfə dedi, qruba deyir, yırtıcıdır. Mənim kimi bir yırtıcıdır bu adam, Namiq Abozov, istəyirdi ki, agent eləyə, terror oyununda iştirak eləyətdir mənim. Ay ki, şəxsən mən o vaxt olmasaydım, 98-ci ildə, bəlkə də yazıq Cəmal Əhmədovu qorxudub, oyuna salacaqdılar, 5 il nədə Azərbaycanı gedəcəkdi, oyunda iştirak edəcəkdi, hamıda tutacaqdılar. Və Namiq də sinəsində görəcəkdi ki, aydınlanacaq, mən terörist tutmuşam. Başa düşünsün nə baş verir bu ölkədə? Bu da Azərbaycan belə idarə olunur, anda olsun Allah. Akşı, bax, xərtə var, GPS var, hər şey var. İran nəyinə lazımdır ki, Saylandan İrana qədər olan kətlərin adını öyrənmək üçün bir dənə Cəlilabad uşağı ələ keçirələr, onun üstünə bir oyun quralar, apararlar ona, nəsə qol çəkdərə yadırıb pozdurarlar ki, o da gedə bunlar ifşəyir. O işdə quramaydı. O da quramadı. İranda deyək ki, Azərbaycanda oturub orada, gedir de insan da Azərbaycana gedir ora, düşür onu dağına, tuturlar, aparırlar, neyinirlər. Eynən tərtədəki kimi vurur başına, aparır, zorluyur. Deyir, sən erməni zorluyur. İndi atı subut olundu ki, ümumiyyətlə, erməni ilə cinsi əlaqə söhbəti. Ümumiyyətlə, bu fantastik bir şeydir. Bu yalnız xanlar vəliyə kimi debilin ağılsızın başına gələ bilər. O da ona görə gəlib ki, onun başına. Tam arxayındır ki, ondan sonra sual yoxdur. Mehriban durur bunun arxasında. Mehriban, İlhamın arvadı. Durub onun arxasında, o dəyişdi edəcək məsələ. Məsələ bundadır. Yəni, zəh gəlir bayaqdan. Alo. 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 Sumqayıtdandır. Sumqayıtdan? Hə-hə. Buyurun, buyurun, özünüzü təqdim edin. Nə ilə bağdan gələmişsiniz? Mən bir yaxın yoldaş var, onun haqqında danışmaq istəyirdim, sizin verişə baxıram. Buyurun. Mən bir tanışım var, yəni iki dostum var, yaxın uşaqlardır, elə bir ki.
Onlar öyle bir şey teze gelmişler de namaz kılırlar, işte tevhid namaz kılırlar da başa işleriz. Bunlar da rahmetli Hatice yanında oldular, gelip geldiler de başa işleriz. Bunlar neredeyse bir hafta, iki hafta birisi gelip geldiler. Nikah aydı işte bunlar tuttular, yoktular. Hara gelip geldiler, hara gelip geldiler, Hadşah'ın yanına. Padişahın yanına gelip gelme niyetine ayet değil mi ya? Yani şimdi onlar ne nasıl şeyliyorlar? Gelip geldi onun yanlarına, mucizelerine kulağı aslayabilirler. Neyse oraya bura bir şeyliyorlar, bunları aparırlar, yoka çıkıyorlar. Çaydı bunlar yoktular burada. Azerbaycan'da. Azerbaycan'da yok, Sungayt'ta yoktular. Yoka çıkardılar. Kim yoka çıkardı? Ver siz de başa düşmedim. Yani bunların içinde tutuldular, yoktular. Bir dakika, adların soyadlarını diyebilirsiniz mi? Adını diyebilirim, familyalar yanına sığıyor. Bir dakika oğlum. Adlarını da görürüm. Sumgayet'in harasından mı? Biri Sumgayet'te, ikisi Sumgayet'te, biri adı Nadim'di. Nazim? Nadim. Nadim. Obisi? Obisinin adı Vasif'ti. Vasif. Sumgayet'te Yaşıldere'de kalır. Biri de Nerman oldu baba. Biri Yaşıldere, Nermanov aradı. Nermanov öyle ki, mesela diyeyim size. Sungayt'ın Nermanov'u geldi. Hep şu musiki mektebimiz adının yanında. Bildim. Bunların valideynleri ne yaxşı bu uşaqlarının haklar, hüquqlarını tələb eləmirlər, maraqlanmırlar, haradadır, nədirlər? Qarışım, yani gedib maraqlanan böyle eləyiblər. Dostlar, deyəsən problem yarandı efirdə, texniki nəsə baş verdi. Bu qardaşın səsi getdi mi efirə? Çox təəssüf. Əsəl vətənlər, Sumqayıtdan Nadim və Vasif adlı adamı iki aparıblar, xəbər yoxdur. Biri deyir Yaşıl Dərədə, yaşaydı biri Nərmanov deyilən, o Nərmanov deyil, gəlin tərəfdə yaşayırlar. Və narkotik ilə tutublar. Açıq şəkildə bu hərəkət edirlər. Utanmadan, çəkinmədən cəmatın balasını şərləyirlər. Daxilə Nazim ilə Teybəzovun başlığı altını edirlər. DTK bunu eləyir, prokurorluq bunu eləyir, Kamran Əliyev. Və millət də gözləyir. Nəyi gözləyirsiniz, mən başım çıxmır. Mən millət deyəndə demirəm, mən küsüyə çıxmaq. Yox, həlali olmaqda deyil. Biz hələ ona hazır deyilik millət olaraq. Mən görürəm vəziyyəti. Keçən ayın 11-dən, bugün ayın 9-udur. 2 gündən sonra bir aylıq hesabat verəcəm sizə ki, bir ay müddətində Azərbaycan xalqı, Azərbaycanda yaşayan 80 min Azərfirdim ailəsinin üzvü nə qədər pul topladıq bir aya. Onu da biləcəksiniz ki, bu millət bu rejimə qarşı mübarizə hazırdır, yoxsa yox. Amma bu millət susur deyəndə mən nəzərdə tuturam həbs olunanların, təqib olunanların ailələri, valideynləri, ataları, anaları. Bu gün mənə dedilər ki, Azərbaycanda bir çox qadınlar ki var, uşaqları ölüblər, şəhid statusu Allah bilmirlər, deyin əminlər. Onlar bizim efirə çıxmaq istəyirlər. Mən onlara məsləhət gördüm ki, Valide xanımın ətrafında təşkilatlansınlar. Valide xanımdan bir yerdə çıxsınlar efirə. Deməli, qoşulurlar bizim qrupa, təhtər qrupuna. O qrupda kimsə siyasətlə bağlısa bir söz deyir, əzəm vətənlər. O analar, o qadınlar, hamısı bir nəfər kimi, yox, burada siyasətdən danışırlar, bura qorxulu deyib, hamısı çıxıb tərk edirlər.
meşhur bir söz var. Deyir ki, ağıllı adamların siyasetten kenar durmağı, xalqın ümumiyyətlə siyasetten kenar durmağının nəticəsi axmaqlar tərəfindən, dələduzlar tərəfindən və cinayətkarlar tərəfindən idarə olunmalarıdır. Yadımdan çıxıb bunu kim deyibdir? Böyük bir mütəfəkkir biri deyib bu sözü. Ki, ağıllı insanların, xalqın siyasətdən kənar durmağının nəticəsi axmaqlar tərəfindən onların idarə olunmasıdır. Cinayətkarlar və dələduzlar tərəfindən idarə olunmalarıdır. Azərbaycan anası, baxın, uşağını öldürüblər, haqqını tapdalayıblar. Haradasa bir siyasi söhbət edib kimsə. Məclisdən qaçır ki, burada siyasətdən danışırlar. Adama demirlər, sən gəl qoşul mənə, sən də siyasətdən danış, neyinə? Kimsə özdə indi danışığın bilməyib, bizim tərtər qrupu siyasi qrup deyil ki, orada siyasətdən danışasan. Nə siyasət, bunlar nə bilirlə siyasətdən olan şeyi ondan danışalar. Özü görürsünüz də, Azərbaycan olsun bəzərçilər və zabitlərin savadı yoxdur. Bizim efirdə bunu görürsünüz siz. Adamın çoxun savadı yoxdur. Adam yazı qabiliyyəti yoxdur, heç ki. Mən şəxsən hədən də təcrübələnirəm ki, bu savaqsız adamları orada niyə aparıblar? Niyə orada təlb eləyiblər? Bu savaqsızlıqla biz hara gedirik? Amma Azərbaycan anası öz balasının hüququnu qorumaq əvəzinə deyib burada siyasətdən danışırlar olmaz. Niyə? Çünki Azərbaycan hakimiyyəti uzun illərdir müxalifətçilik və siyasətlə bağlı elə təbiqat aparıb. Adamlar elə şərliyibdir ki, xalqın bu dəqiqə beynində müxalifətçi olmaq, siyasətlə məşğul olmaq çox əxlaqsız hərəkətdir, namuslu bir hərəkətdir. Baxın, hansı bir cinayətdir ümumiyyətlə. Hə, siyasət nədir? Adam siyasətlə məşğullar. Baxın, ha, dədə, bala, Heydər və oğlu bütün həyatların siyasətə sərf eləyiblər. Hakimiyyət orada gecə gündüz dav eləyiblər. Hakimiyyətə gəlmək üçün altınlarını verib-verib mənə 1 milyon qaçqın yaradım Azərbaycanda. Adamları öldürüb, güllərib. Bu ayıb deyil, bu qəhrəmanlıqdır. Bu böyük siyasətçi olmaq deməkdir. Amma kimsə Azərbaycanda siyasətdən danışıb, haqqını tələb eləyirsə, oha, o siyasətlə məşğuldur və o pis adamdır, cinayətkardır. Budur mənim millətim bu hala salınıb. Mənim millətim bu günləri bu vəziyyətdədir. İndi də övladlarını tutublar, adamlar danışmırlar. Amma danışanların biri var, Fəxrəddin Ağayev, dostlar bizim efirdə olubdur. Bugün yenidən qoşulub sözü var deyəsən demək istəyir. Fəxrəddin Ağayev, xoş gördük sizi. Sizin səsiniz yoxdur axı. Mikrofon söndürdünüz. Alo. Başa düşmədim. Bəlkə mən bunu səsi kəsmişəm. Alo. Bəli, Səfər bəy, bəli. Oğluna lomular amma siyasət olmaz. Qadın, Azərbaycan qadını, dostlar, imtina eləyib qrupda iştirak eləməkdən, valide xanımın ətrafında toparlanmaqdan ki, o burada siyasətdən danışırlar. Bilmirəm, siyasətdə nəyə deyirlər? Çox təəssüf. Çox təəssüf ki, ölkəmiz bu vəziyyətdədir. Mən, dostlar, söhbət pəncərəsində atıram linki, kim istəyir qoşulsun, övladə həbs olunan bu casus məsələsində. Kesinlə görək, neçə adam, bugün nə qədər ümumiyyətlə neçə adam həbs olunubdur? Biri 600 deyir, biri 60 deyir. Biri 40 deyir, biri 400 deyir. Hələ də dəqiq həbs olunanların deməli siyasi xalqı deyilməyib. Yenə həmin metoddur, 2017-ci il olduğu kimi adamları tuturlar. Ya casusluq boynuna al, ya narkotiki boynuna al, ya da rüşvət ver, çıx get. Hər variant var maşallah. Azərbaycan hüquq-mühafizə orqanlarında hər variant var. Fəxrəddin bəy təzədən qoşulsun, ona nəsə problem oldu, ayrıldı. Qoşulsun, mən qoşacam onu. Bəli, Azərfəddin TV Şirvan yazır ki, sən siyasətlə məşğul olmasan, olmasan da siyasət səndən məşğul olacaq. Bəli, belə bir söz də var.
400-500 civarında bir adam hapsolunur.